Bəli, nəhayət ki, axtarışlarımız öz bəhrəsini verdi. Biz 42 ildən sonra görüşə bildik. Düzdür, ayrı-ayrı sahələrdə təhsilimizi davam etdirdik. Amma bu illərimizin xatirəsini təkrar yaşaya bilmədik. Bu görüşümüzün təəssüratlarını dillə ifadə etməyə çalışsaq da, qəlbimizdə daşıdığımız eyni gözəl duyğuları yalnız kövrələrək, gülümsəyərək xatırlayacaq. O qədər maraqlıydı ki, bu görüş. Çox planlar çəkmişdik. Amma vaxt məhdudiyyəti bizə imkan vermədi. Mən düşünürəm ki, su axarı kimi keçən heç bir dəqiqəsi bir də yaşanmayacaq. Əvəzolunmaz ünsiyyətimiz, bir-birimizi qarşılamağımız, qucaqlaşıb görüşdükcə titrəyən, uşaqlaşmış qəlbimiz, uzaqdan gələn tələbə yoldaşlarımızı səbirsizliklə gözləməyimiz, iştirak edə bilməyən və bütün cəhdlərimizə baxmayaraq, bizlə birgəliklərini mümkün edə bilmədiyimiz qrup yoldaşlarımız hər birimizi eyni dərəcədə təsirləndirmişdi. Həmin gün hər birimiz ötən 42 ildə yaşadığımız qayğılar, sevinclər, ümidlər, itkilər, heç kimlə bölüşə bilmədiyimiz özəlliklərimizlə bir süfrə başına toplaşmışdıq. Bölüşürdük, dərdləşirdik. Bəzən sevinirdik, bəzən məyus olurduq. Hər birinizlə qısa da olsa ayrı-ayrılıqda həmsöhbət olduğuma görə sanki qəlbimdə, yaddaşımda taleylər əsəri yazılırdı. Əlbəttə ki, asan deyildi. Böyük əziyyətlərdən keçmişdi bacı və qardaşlarım. O görüşümüzdə dünyasını dəyişən tələbə yoldaşlarımızı yad elədik. Həyatdan köçmüş əziz müəllimlərimizi, valideynlərimizi xatırladıq. Həyat acımasızdır. Bəli, xəstəlikləri ilə, sınaqları ilə. Zaman gələcək, yaşımızın üzərinə yaş gələcək. Hər birimiz ömür payımızı yaşayarkən bu video çarx bizə gəncliyimizin xatirəsi olacaq. Buradakı görüntülər, şəkillər, səslər bizi hər dəfə keçmişimizə qaytaracaq. Arzu edirəm, bu birliyimiz, mehribançılığımız biz yaşadıqca davam etsin. İllər ötür, yaş üstünə yaş gəlir. Zirvələrə ucalırıq sən demə. Ötən ömrün xatirəsi qocalmır. Tək özümüz qocalırıq sən demə. Gülüşümüz, nə səsimiz o deyil. Yeriyəndə nəfəsimiz o deyil. Qırışlar var, əl üzümüz o deyil. Qalan ömrü borc alırıq sən demə. Uşaq ikən qohum, qardaş çox olur. Böyüdükcə çoxu gözdən yox olur. Əcəl tez-tez aramıza soxulur. Yavaş-yavaş azalırıq sən demə.